Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev aprelin 27-sində Fransa Respublikasının Avropa və Xarici İşlər Nazirini qəbul edib. Prezident İlham Əliyev Fransanın Avropa və Xarici İşlər Nazirinin regiona səfər etdiyini vurğulayaraq, bu çərçivədə eyni zamanda regional əməkdaşlıq və regional təhlükəsizlik məsələlərinin də müzakirə olunacağına ümidvarlığını bildirib. Dövlətimizin başçısı 44 günlük vətən müharibəsi başa çatandan dərhal sonra məhz ölkəmizin Ermənistanla qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanınmaqla sülh müqaviləsi imzalamaq təklifini irəli sürdüyünü və bunun üçün rəsmi İrəvana 5 prinsip təqdim etdiyini vurğulayıb. Prezident İlham Əliyev bildirib ki, 2020-ci il noyabrın 10-da 3 tərəfli bəyanatın imzalanmasından və 44 günlük vətən müharibəsinin başa çatmasından sonra Ermənistan öz üzərinə düşən öhdəliklərini yerinə yetirmir. Bu xüsusda dövlətimizin başçısı vurğulayıb ki, Ermənistan Naxçıvanla dəhlizin yaradılmasına imkan vermir, öz qoşunlarını Rusiya söhməramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərindən çıxarmır və Laçın dəhlizindən su istifadə edərək Qarabağa silah-sursat və digər hərbi təyinatlı məhsulların daşınmasını həyata keçirirdi. Prezident İlham Əliyev Azərbaycan-Ermənistan sərhədində Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsinin qurulmasına ölkəmizin suveren hüququ və ərazi bütövlüyümüzün təmin olunmasının ifadəsi olduğunu qeyd edib.